Maraqlıdır ki, Xetafenin futbol akademiyasında nələri məsələ müşahidə etmişsiniz? Orada uşaqları necə təlim tədris edirlər, onları necə futbolçu kimi yetişdirirlər ki, həmin o xüsusiyyətlər məsələn Azərbaycanda uşaq futbol akademiyasında tətbiq olunsa, bu bizi uğur gətirər. Disiplina o qədər dəqiq şeydir ki, bir dəqiqə məşqə gedişməyin cəzası var, yəni maddi cərməsi var və yaxud da o oyunu buraxma cəzası var. Yəni, tutaq ki, 5-ci gün məşqə gedişibsə, bazar günü maça çıxmaya bilər həmin adam. Yəni, heç ay filan kəsdi, atasını tanıyıram, elə bir şey yoxdur. Yəni, çox disiplinlidir, yeməyə qədər diqqət. Turan yeməkdə zəifliyi göstərəndə, mən heç nə deyəm, mən də müəlliminə deyirəm ki, bu filan yeməyi yemədir. Ümumiyyətlə, uşaqları, elə deyək də, fiziki çox az düşünürdü. Ancaq düşünmək çox böyük şeydir. Pas, düşünmək, komanda oyunu, uşaqlıqdan, belə deyək də, bildiyimiz tiki-taka var. Uşaqlıqdan 10 yaşında onu elə oynayırlar. Adam həqiqətən heyrətlə izləyir. Uşaqların bir-birinə anlaşması, təkrar, pas səhv gedirsə, 200 dəfə də səhv gedirsə, onu təkrar elətdirir. Məşqlərdə 200 dəfə səhv eləsin, 200 dəfə təkrar elətdir səbirlə. Burada İspaniyada cəza usulu olanları Azərbaycanda məşq usulu tətbiq edirlər. Ən böyük fərq buradadır. Soruşacaqsınız, nədir o? Turan deyil, məşq eləyəndə, pası səhv atanda stadionu quru qatır. Yəni, qaçaraq, cəza olaraq. Amma baxıram, Azərbaycanda məşqə başlayanda uşaqları 10 quru şey atdırırlar, tur atdırırlar. Yəni, 10 yaşında uşağa 10 qrup fiziki yükləmə bunların metodunda səhv metoddur. Yəni, bir növ futbol intellektinin inkişaf eləməyinə təsir göstərir. Bəli. Ancaq intellekt üzərində işləyirlər. Beyin, oyunu düşünmə, ancaq və düşüncə, oyunu görmə.